Salam, vaxtınız xeyir olsun değerli futbol severler. FA Cup turnirindən hər birinizi xoş gördük. İkinci turun 3-cü qarşı durmasındayıq. Savak Team və Cyber komandalara qarşılaşır. Hər iki komandaya da uğurlar arzulayırıq. Bol qollaq, ədalətli, gözəl bir maç istəyir hər iki komandaya da. Sizlər indi komandaların heyətləri ilə tanış edim. İlk öncə Savak Team komandasının heyətləri verəli. Qapıda Nofer, Zülfiqar, Rəvan, Asif, Nail Novruzov, Elvin və Arzuman. Cyber komandasının heyətləri verəli. Qapıda Müslim, 14 komandanın kapitanı Vüsal, 4 Əbil, 44 İbrahim, Fikrət, Ziya, Salih, Həsən, Qismət və Azad. Hər iki komandaya da yenidən uğurlar arzulayırıq. Bol qollaq, ədalətli, gözəl bir maç istəyirik hər iki komandaya da. Meydanın sol tərəfində Cyber komandasını görürsünüz. Sağ tərəfdə isə Savak Team komandasıdır. Savak komandasının hücumunu izləyir bu zərbə. Səsirədən aralı keçdi. İlk zərbə Nail Novruzovdan gəldi. Bu zərbəsi amma Səsirəyə tuş gəlmir. Ziya irəliyə ötürmə. Ötürmə dəqiq alınmadı. Out. Out yeni yetirildi. Nofer. Qalkiper topladı. Təsdik var, topu komandasına qazandırdı. Müsaada qalır top. Bir topu komandasına qazandırmışdı Ziya. Ziya Özyan'da komanda yoldaşı İbrahim oynuyor. İbrahim irəliyə doğru sürmə. Bir sıqav təsir toxunuş. Son anda qalkiper İnanılmaz təsir bağışladı bu epizodda. Komandasını mütləq yoldan xilas edir. Maraqlı bir epizod izlədik. Öz komanda yoldaşına deyən top az qala tora daxil olacaqdı ki, Nofer qapısında diqqətlidir. Oyun yenidən hərəkətliyi qazandı. Nofer yenidən Elvin oynadı. Yenidən qapısı Noferə qaytar. Nofer sol zona sürmə. Rəvan istiqamətinə. İlerləmə mümkün olmadı. Out. Rəvan özü out yeni yetirdi. Sol zona ötürmə gəldi indi. İlk səyəkdə alınmadı amma top. Hələ də Savak Team komandasına da sağ zona ötürmə gözəl qapı 9 üzərinə gəldi. Top qapı üzərindən meydanı tərk edir. Qapıdan zərbə ilə Müslüm topu oyuna daxil uzun ötürmə müdafiədə qarşılandı. Kapitan Vüsal sol zanda İbrahim oynadı. İbrahim Fikrəti gördü yanında. Fikrət kesə bilmədi rəqibini və top çıxısı gəldi Fikrətdə. Edvin. Qapısına qalır top. Uzun ötürmə qalkiperdən. Akrobatik zərbə. Düşünmüşdü Nail Novruzov bu epizodda amma zərbə indirmək mümkün olmadı top. Birbaşa meydana tərk etdi. Fikrət özü keçdi mərkəzə indi. Fikrət baxır qapıya. Zərbəsi indirmə. Gol! Uzun məsafədən qüvvətli zərbə ilə rəqib qapısını, rəqib komandanı məyus edir. 1-0. Hesab açıldı bu qolla. Mərkəzdən top oyuna daxil edildi. Savak Team komandasında Elvin topladı. Elvin sağdan ötürmə düşündü. İmkan vermədi Fikrət. Oyundakı tək qolu müəllifi. Altını yetirdi Rəvan. Sol uzatma Edvin. Geriyə döndü və top meydana qalmadı. Korner. Korner yerinə yetirəcək indi Cyber komandası. Korner yerinə yetirəcək. Ən geriyə ötürmə gəlir Müslüm istiqamətinə. Müslüm. İleriyə ötürmə. O Vüsalda qaldı. Kapitan tək toxunuşda Fikrətə ötürmə etdi. Rəvan qarşıladı. Qarşısını kəsdi Fikrəti. Yenidən Rəvan topladı. Rəvan. Qüvvətli zərbələr var. Sol ötürmə etdi. Yenidən Rəvan ötürmə. Zərbəyə
Blok gəldi müdafiədə. Fikret hücumu izləyində. Əksuna çıxıb Sayber komandası Fikret sağca ötürmə. Vüsal istiqamətində. Vüsal qapı qarşısına ötürmə düşündü. Golkiper sıxdı topu uzlaşdırmağı bacarmışdı ki, amma son anda Fikretin bu zərbəsi direyə tuş gəldi. Direyə tuş deyərək meydanı tərk etdi. Qapıdan zərbə ilə top oyuna daxil edir Elvin. Rəvan oynadı. Rəvan mərkəzi doğru ötürmə. Nail Novruzov. Özündə də hal-hazırda Nailin sağdan paralel ötürmə etdi. Amma topu meydana saxlamaq mümkün olmadı. Arzuman tərəfindən Sayber komandası altdan topuna daxil etdi Fikret. Fikret bir rəqibini keçdi sol uzaqdan. Rəvan kəsdi qarşısına out. Qapıdan qüvvətli zərbə. Direyə tuş gəlir. Ziyanın bu qüvvətli zərbəsi direyə tuş gəldi. İkinci qola çox yaxınlaşdı. Sayber komandası amma dirək mani oldu. Sağdan indi qapı qarşısına ötürmə gəldi. Top meydanı tərk etdi birbaşa. Zülfüqar qapı qarşısına ötürmə etmişdi. Rəvan topa toxuna bilmədi qapı qarşısında və top birbaşa meydanı tərk etdi. Qapıdan zərbə ilə Müslüm top oyuna daxil etdi. Əbil oynadı. Əbildən uzun ötürməyə qavaşladı Elvin. Top Fikretdə qalmışdı. Ziya yenidən Fikretlə oynadı. Fikret yerdə qaldı. Hakim cərimə zərbəsi təyin edir. Cərimə zərbəsi yerinə yetirəcək. Sayber komandası. Canlı səhti yerləşdirdi oyunun baş hakimi. Fit səsləndi. Ziya qapı zərbə indirdi. Bu zərbə Səyət Sivədən aralı keçdi. Buradan zərbə ilə indi top oyuna daxil edildi. Zülfüqar topladı. Zülfüqar irəyə doğru ötürmə. Və burada qayda pozuldu. Qayda pozuldu Nailə qarşı. Savaş Tim komandası indi cərimə zərbəsini yetirir Zülfüqar. Nail oynamışdı, qapı qarşısına ötürmə. Ziyada qalır top, Ziya. Solca ötürmə etdi Vüsal istiqamətinə. Vüsal ne desə indi Fikret oynadı. Fikret birbaşa zərbə indirməyi düşünür. Zərbəsi dəqiq alınmadı. Buradan zərbə olacaq. Qapıdan zərbə ilə Nofer top oyuna daxil etdi. Yenidən Nofer topladı. Nofer Zülfüqar oynadı. Zülfüqar Elvinə döndü. Elvindən sağdan ötürmə indi. Ötürmə yaxşı olunmuşdu amma topu satmaqla ram etmə mümkün olmadı. Uzun ötürmədə dəqiq alınmır. Birbaşa meydanı tərk etdi. Elvin ötürməsi qarşılandı. Əbildən uzun ötürməyə top qapçı. Noferdə qaldı. Nofer də dərhal oyuna hərəkətliyi qazandırdı. Sağ tərəfdə Arzuman var. Arzuman Rəvanı düşündü. Rəvan gözləmirdi ki Əbil bu topu qarşılamayacaq. Out. Müsal altı yetirdi. Fikret döndü geriyə Əbil. Əbil yanında Ziya ilə oynadı. Ziyadan diğer qanı ötürmə Fikret istiqamətinə. Topu çatır Fikret. Qapı qarşı ötürmə etdi. Qarşılandı Elvin tərəfindən. Müsal da kesməyi bacardı Elvin. İndi ötürməsini etdi Rəvan. Zülfüqar qalır top. Zülfüqar çəkdi sağına. İmkan vermədi Əbil. Rəqibinin irəliləməsinə Müsal indi. Fikretin qarşısı kəsildi. Golkiper çıxdı və topu uzaqlaşdırmağı bacardı. Korner. Alt yeni yetirir bu dəfə Sayber komandası. Ziya. Ziyanın bu ötürməsi dəqiq alınmadı top. Savaş Tim komandasında da.
Rəvan sağ azaqda Arzuman oynayır. Arzuman. Nail oynadı. Nail yenidən Arzuman zərb endirir. Amma top tora daxil olmadı. Bərabərlik üçün yaxşı fürsət yaranmışdı. Bu zərbə çərçivəyə tuş gəlmədi. Top son toxunuş Sayber komandasından olduğunu bildirir oyun hakimi. Korner yerinə yetirəcək. Savaş Team komandası. Hissəsəni qapı qarşısına ötürmə son anda qarşılandı. Rəvan qüvvətli zərb endirdi. Tom müdafiəsi elə dəydi. Direyə də dəydi hətta. Və meydana tərk etdi. Korner. Korner yetirdi. Qapı qarşısında Əmir qarşılamışdı. Amma top yenidən Savaş Team komandasına da Nail. Zülfüqar oynadı. Zülfüqar döndü geriyə Edvin. Rəvan zərbə endirmək mümkün olmadı. Top əldir Rəvanda da indi ötürməsi etdi. Qapı qarşısında ötürmə. Top meydanda qalır. Qapı qarşısında ötürmə gəldi. Yetən Əmir qarşıladı qapı qarşısında. Topu da təhlükəli nöqtədən çıxartmağı bacardı. Sayber komandası fikrət topladı. Uzun ötürmə fikrətdən qapı qarşısında qolkiper Nofer çıxdı. Ziyadan öncə bu qarşılamağı bacarır. Uzun ötürmə. Out. Out yeni yetirildi. Soldan paralel ötürmə gəldi. Edvin sağdan sürmə. Topu ram etmə mümkün olmadı Zülfüqar tərəfindən. Out. İbrahim Out'u yeni yetirdi. Əbil oynadı. Əbil Ziyan'ı görür. Ziya. Ziya qolsuna düşündü amma bu ötürmə biraz sürətli alındı. Top meydanı tərk etdi. Qapıdan zərbə olacaq. Qapıdan zərbə edə dərhal. Topuna daxil edildi Edvin. Rəvan oynadı. Rəvan sağca paralel ötürməkdə Arzuman istiqamətinə bərabərlik qolu axtarır bu dəqiqələrdə. Təzyiqi artırıb Savaş Team komandası. Nofer. Rəvan oynadı. Rəvan. Mərkəzə ötürməyə Edvin. Çəkdi solcu əməl edir Edvin amma Əbil kəsdi qarşısını və ona qarşı qayda pozuldu. Təhlükəli nöqtədən indi cərimə zərbəsi yerinə yetirəcək. Savaş Team komandası. Fit səsləndi, Rəhman gəlir, buraxdı Zülfüqara, zərbəsi indirdi Zülfüqar. Top çərçivənin üzərindən meydanı tərk etdi. Oyunda 13 dəqiqəni geridə qoymuşuq. 1-0 üstünlüyü davam edir Sayber komandasının. Əbil topladı indi. Fikrət. Təzyiq var Naildən. Fikrət topu özü saxlama bacarır. Solcu da Ziya oynadı. Ziya. Keçdi rəqibini. Ötürməsini etməyi bacarır Əbil. Əbil sağdan ötürmə. Yenidən Ziya. Ziyanın qarşısına Edvin kəsdi. Topu komandasına qazandırdı. Rəvan Zülfüqar oynayır. Zülfüqar qapını da üzərə indirdi. Top qapının üzərindən meydanı tərk etdi. Buradan zərbə ilə top oyuna daxil edilib Əbil. Dönəsi kesmədi. Zərbəsi gəlir. Arzumanın blok gəldi bu zərbəyə. Top yenidən Savaş Team komandasındadır. Döndər ən geriyə qapsarı. Nofer oynadı. Nofer. Zülfüqar görür sağ azaqda. Arzuman oynadı. Edvin döndü qapısına Nofer. Sağ azdan gördü. Naili imkan verilmədi. Əbil imkan verilmədi Nailin irəliləməsinə. Out'a yeni yetirir Zülfüqar. Topu özünü yaxşı saxal Zülfüqar. Qapı 9'a bendirir Qalkiper. Qalkiper komandasını qoldan xilas edir. Fikrət. İsmət oynadı. Solca sürmə. Son anda Arzuman. Topun Ziya'ya satmasına imkan verilmədi.
Altın yetirdi. Ziya zərbəsi indirir bu zərbə. Qeyri dəqiq alındı. Qapıdan zərbə ilə top oyuna daxil edildi. Zülfüqar Rəvan oynadı. Top hələ də Rəvandadır. İndi ötürməsi etdi. Sol zaha Elvin oynadı. Elvin yenidən Rəvan. Tapanla düşündü. Elvin ama Fikret girdi araya. Fikret sağda ötürməsini etdi. Ziya çəkdi sonuna. Zərbəsi indi təsbih toxunuş və gol. Top tordadır. Top tordadır. Təsbih toxunuş. Qapıçı Nofəri də çaşdırdı. Naftogol izlədik. Savaştırıb komandasından. 2-0 oldu hesab bu golla. Sağla düş İsmet. Sağla düş İsmet. Düş. O yaşa. Elvin Arov sürməsi müdafiə qarşıladı. Top yenidən Elvin'də qalır. Elvin zərbəsi indirdi. Blok gəldi bu zərbəyə. Elvin altı yetirdi. Nail Orzog. Apeloguz Elvin və gol! 2 zabsız goldan. Birinin əvəzini çıxır. Savaş Team komandası. Nail fərqləndi. Nail Novruzov. Uzun məsafədə dəqiq zərbə ilə rəqib qapısına yol tapırlar. Outsider komandasının da İbrahim İsmet oynadı. İsmet solda da Fikreti gördü. Fikret yerine çalışı qarşı kəsdi Nail. Kəsdi topu da komandasına qazandırdı. İndi Arzuman oynadı. Arzuman Edvin topu oyun saxlamağa bacardı. Edvin sol zəməli qapıya zərbə indirdi. Son anda qalkiper. Zərbəni dəf etməyi bacardı. El gözləyirdi orada Zülfüqar, amma öz komanda yoldaşına tuş gəldiyini nəzərə almadı. Bu da Fikrətə qarşı qayda pozuldu bu epizodda. Pis səsləndi. Ziya gəlir zərbəsi indirdi bu zərbə. Sərçivədən yan keçdi. Nail oynamış oturan Nail. Qapıdan zərbə ilə indi Nofer. Top oyuna daxil etdi. Zülfüqar oyunu tək toxunuşdu ötürmə Nail istiqamətinə. Top Naildə qalmadı. Top Cyber komandasındadır. Hal-hazırda Əbil irəyə doğru ötürmə Ziya istiqamətinə. Elvin qarşısında. Çıxar. Qapıya ver. Çıxar. Rəvan. Top indi komandasına qaldı. Savaş Team komandasına da top. Rəvan. Elvin qalaq öncə. Meydan özünə aydın səsindədir. Sağdan ötürmə etdiğində Zülfüqar istiqamətinə. Zülfüqar Rəvan oynadı. Rəvan. Tapana topu. Elifini ötürdü. Sağdan ötürmə gəldi. Rəvan qapı doğru dönərək zərbə indirdi, amma bu zərbəsi o qədər də effektiv alınmadı. Qapıdan zərbə ilə top oyuna daxil edildi Müslüm tərəfindən. Fikrətdən meydana tərk etdi. Out. Yox. Fikrətdən yox. Elvindən top meydana tərk edib. Out. Cyber komandasının da Ziya var topun arxasında. Qapı qarşı ötürmə düşündü. Qarşılandı. Cərmin meydancasında Nail indi eləməyə çalışır. Fikrət imkan vermədi ona. Fikrət imkan vermədi. Topu qazanır da komandasına qalır. Sol azaqda Ziya istiqamətindən gözə ötürmə etdi. Ziya. Ziya çəkdi soluna. Zərbəsi indirdi. Son anda Nofer. Bu zərbəni dəf eləməyi bacardı. Altı yeni yetirdi. Əbil Fikrətlə oynadı. Fikrətdən sağ ötürmə. Ziya. Soldan Fikrət var. Yenidən Fikrət topladı. Nail kəsdi qarşısına. Out. Fikrət özü altı yeni yetirdi. Ziya ilə oynuyor. Ziya. Nail Rəvan oynadı. Top komandası qazandırdı bu dəfə Nail. Rəvan sağ ötürmə Zülfüqar. Zülfüqar qapı 9 zərbə indirdi, amma bu zərbəsi çərçivəyə daxil olmadı.
Sonra deyilmeyle parika deyilsin. Sen şakir bir çəkəsin. Lan tamam ki parika. Qapıdan zərbə ilə topuna daxil edildi. Asfa sende. İsmət Arkandaki sende. Əbil oynadı. Orada. Ziya var sol cinahda, amma qazanan topu indi savaşdır komansı Rəfal. Nail qapı qarşı ötürmə, son anda Ziya. Doğru zamanda, doğru yerdədir. Kirtikanda. Bu komanasına qazandırdı. Cərmən sahibsiz düz ayağıma gedir. Yox, bizdə çox demirmiş. Ona gedir. Zülfikar, dünyada elə şey yoxdur. Arka yakın oynarsın. 7 metrdən çox. Az geçse gel ondan arkadaşım. Macera sende. Altı yetirdi, İbrahim zərbəsini dürdü. Bu zərbəsi qapının yanına meydana tərk etdi. Time out götürüldü. Time outdan sonra yenidən görüşmək ümidi ilə. Hələlik deyirəm. Time outdan sonra 17-dən hərəkətliyi qazandı. Sağ zanaqda Arzuman topladı. Ötürməsin fikir kəsi qarşısına Arzuman. İndi geriyə Ötürməti Nofər oynadı. Nofər sağ azdan ötürmə Arzuman istiqamətinə. Ötürməsi. Top indi Rəvanda qaldı. Rəvan. Qapını qüvvətlə bendirdi. Qalkiper. Dəfə eləməyi bacardı bu zərbəni. Top meydanda da Əbil. Ötürməsi indi meydana tərk edir. Out. İlk hissənin artıq sonlarına daxil oluruq. 2-1 üstünlüyü davam edir Cyber komandasının. Baxa görə ilk hissə bitməmiş. Savaş Team komandası hesabı bərabərləşdirə biləcəkmi yoxsa? Cyber komandasının növbəti qolunu izləyəcəyik. Out. Barzumana meydana tərk etmişdi. Fikrət topladı indi. Fikrət. İrələmə mümkün olmadı, amma Fikrət təzyiq göstərdi və yeni də topu qazandı. Fikrət. Ziya ilə oynadı. Ziya. Yaxşı öldü Qisməti. Qismətin zərbəsi və gol! Qismət komandasının 3-cü qoluna imza atır bu qolla. Bir anda qapçı üzbəüz qaldı. Gözə ötürmə gəldi. Qismət istiqamətinə. Qismət də bu epizodda maksimum yararlandı. Komandasının 3-cü qoluna imza attı. Hesab bəlkə yenizdən 2 topdu. 3-1. Edvin. Oturması Fikrət imkan vermədi. Fikrət hər yerdədir. Müdafiədə, hücumda. Maestro kimi hər yerdə var. Fikrət topladı indi. Oturması yenə gözü alın. Qapı 9 zərbə gəldi. Bu dəfə direyə dəyən top. Meydanı tərk etdi. Nofər qapıdan zərbə ilə topu oynadı. Fikir verin Fikrət. Topu qazandı yenidən komandasına. Ziya. Eləmə mümkün olmadı. Out. Getdi bu ötürməsi kesmədi. Zülfikar topu komandasına qazandırmışdı. Zülfikar. Kəsdi qarşısına. Qapı doğulu qüvvətli zərbə gəldi İbrahimdən. Golkiper diqqətlidir qapısında bu dəfə. Komandasını qoldan xilas etdi. Fikrətin zərbəsi. Səsivədən aralı keçdi. Sık karşıla Kısmet karşıla. Sen karşıla. Edvin, Edvin təhlil göstərir. Ziya, qapçı üzbə zərbəsi, Nofər. Dəf etdi, təkrar zərbə. Bu dəfə Edvin blok qoydu. Gerçək epizoddan yarama bilmədi. Cyber komandası Zülfikar zərbəsi endirmə gol! Zülfikarın qolu gəlir. 3-2 edir hesabı bu qolla. Savaş Team komandası. Və bu qolla da kimin fikri səsləndi ilk hissə başa çatdı. Cyber çox təhlükəli epizoddan yararlana bilmədi. Bu epizodun davamında Savaş Team komandası fərqlənməyi bacardı. Vurmayan vurarlar oldu. Bu qolla da ilk hissə 3 hesabı ilə minimal üstünlüyü ilə başa çatır Cyber komandasının. Biz də ilk hissədən sonra yenidən ikinci hissədə görüşmək ümidi ilə hələlik deyirəm. İkinci hissədən təkrardan birinizi xoş gördüyüz futbol sevərlər. İlk hissə Cyber komandasının 3-2 üstünlüyü ilə başa çatmışdı.
İkinci hissədə yenidən iki komanda yoxlar arzuları baxa görə bizi. Necə bir ikinci hissə gözləyəcək? İlk hissə bol tempolu, bol qollu, gözəl. Yüksək tempdə bir oyun izlədik. Ümid edirik ikinci hissədə eyni gözəl oyunu bizə izlədəcək hər iki komanda da. Asif çıx oradan, Asif çıx oradan. Çıx Asif. Nofer, yerə doğru ötürmə. Qarşılanmışdı amma Rəvan topu yenidə komandası qazandırdı. Asif çıx oradan. Ver qapıya çıx. Çıx, gəl bura. Gəl bura, tələssə, sərbəst ol. Tələssə. Bir ortaya bir dəfə. Gəl bura, gəl bura. Ortaya gir Arzuma. Rəvan topladı. Qapısı bura. Qapısı oynayır. Orta. Tümənə səhvi yol verdi. Ziya alır. Keçdi qapısı nəfəs endir və gol! İkinci hissənin ilk qolu Ziyadan gəldi. Qapısının səhvini bağışlamır Ziya. Və hesab fərqini yenidən 2 topa çatdırdı. 4-2. Yenə ver. Sana qabağa. Ağaç qabağa. Yerə doğrusunu ötürmə. Rəvan topladı. Açması sana. Rəvan. Zülfüqar qarşısını Əbil kəsdi. Out. Sən çıxma, çıxma. Ava. Zülfüqar yeni yetirdi. Out'u uzalaşdırır top. Yenidən out. Aga. Sən abi, gir ortaya. Gir. Gəldi, Naiz əvəsi indirdi top. Sərçivən yandan meydanı çərək etdi. Qapıdan zərbə ilə Müslüm top oyuna daxil edir. Sağdan ötürmə. Həsən topu meydana saxlamağa bacarır. Özü çatdırmağa çalışır topa. Top indi meydana çərək etdi. Out. Asif gəl dibə. Asif dibə gir. Savaş Team komandası indi out'u yeni yetirir. Asif bu dibə. Nofer. Uzun ötürmə sağca ha. Müdafiədə qarşıladı İbrahim. Top amma Zülfüqarda meydana tərk etmişdi. Out'u yeni yetirdi. Cyber komandası fikrə topladı. Həsən irələmək mümkün olmadı. Out. Rəvan. Uzun məsafədən zərbə endirir. Bu zərbəsi dəqiq alınmadı. Qapıdan zərbə ilə top oyuna daxil edildi. Uzun ötürmə Əbildən Fikə istiqamətdə Fikə topu sinəsi ilə. Ram etməyi düşündü. Top qapısının ofərdə qaldı. Nail Novruzov. Tüməsində Əbil kəsdi qarşısını. Həsən oynadı. Əbil. İbrahim yenidən Əbil. Tümənin qarşısını Nail kəsdi. Top meydana tərk etdi. Qapıdan zərbə ilə indi top oyuna daxil ediləcək Cyber komandasında. O sənin topundur. Uzun ötürmə top. Sənin topundur. Qalkiperə qədər gəlib çatdı Nofer. Soldan ötürməsi etdi. Araya girir İbrahim. Ötürməsi Fikə istiqamətinə. Top Rəvanda qaldı indi. Rəvan önü açıqdır, irəliyiblər. Rəvan gedir. Rəvan ötürməsi etdi. Qapı qarşı ötürmə gəldi. Amma top qapıcıda qalır. 3-1 gəlmişdi. Savaş Team komandası amma bu fürsətdən yararlana bilmədilər. Yanında. Asqa orada. Bir asqa. Ver asqa. Nofer topladı. Sağdan ötürməsini etdi. Arzuman. Rəvala bax. Arzuman qapı qarşı ötürmə. Son anda qarşılandı İbrahim tərəfindən. O meydanda qalmadı. Alt yeni yetirilir. Geriyə ötürmə. Nofer. Qapıçıdan yine çobuk səhv gəldi amma bu dəfə. Ziyan dərbəsi. Çərçivəyə tuş gəlmədi. Qapıdan zərbə ilə topuna daxil edildi. Qapı qarşı ötürmə gəldi. Nail Novruzovun zərbəsi. Çərçivəyə tuş gəlmir. Əbil Rəhvan oynadı. Rəhvan kesə bilmədi burada rəqibini.
Salih'də qalır top. Salih. Ziya sağ uzaqda Fikrət istiqamət götürmə. Fikrət topu özünü çatdırmağa bacardı Fikrət. Arzuman qarşısında sol uzaqda Ziya oynadı. Ziya zərbəsi indirdi. Blok gəlir. Bu zərbəyə out. Out yeni yetirdi dərhal. İbrahim. Fikrət topladı indi. Fikrət keçdi rəqibini. Yerdə qaldı və ona qarşı qayda pozulur. Hakimin əli cibinə getdi. Hakim vərəqəsi ilə yaxınlaşır. Bilə. Yox, Arzuman üzr istəyirəm. Arzuman sarı vərəqə ilə cəzalandı. Fit səsləndi. Cərimə zərbəsi yeni əsəcək. Ziya ötürməsini etdi. İbrahim istədiyi kimi zərbə endirə bilmədi. Top meydana tərk edir. Qapıdan zərbə olacaq. Nofer qapıdan zərbə ilə topu daxil etdi. Elvin oynadı. Yenidən Nofer. İləyə doğru ötürmə. Rəvan ötürməsi biraz qüvvətli alınmışdı. Yüksəkdən alındı. Altı yetirdi. Ziya zərbəsi indirdi. Top direğin dibindən meydana tərk etdi. Qapıdan zərbə ilə Nofer topu oyuna daxil etdi. Arzuman oynadı. Arzuman iləyə doğru ötürmə. Top Əbildə qaldı indi. Əbil. Ziya qarşısını kəsdi Edvin. Rəvan Əbil var qarşısında. Zülfiqar oynadı. Zülfiqar çəkdi sağına amma imkan vermədi. İbrahim attım onu izləyirdi. İmkan vermə zərbə edilməsini rəqibin Zülfiqar. İndi zərbəsi indirmə. Blok gəlir. Blok gəldi amma hakim Fitil səsləndi. İtələmə zərbəsi təyin olunur. Qəşəng Nail. Sağ ol Nail. Qəşəng Nail. Hə dedim, abi dedim gidildim. Orada da masada da Aga o işi de öyle yani götürdüm. Al sol zaten. Sol zaten. Nerede farkında değilsen. Abi. Fit səsləndi. İndi Zülfiqar gəlir. Bir başı zərbə düşündü. Topdan səhvdən qayıtdı. Arzuman. Elvin oynadı. Elvin özünə zərbə mövqe zərbəsi indirdi indi. Top İbrahimə təyyələ meydana tərk edir. Korner. Qapı doğru zərbə Elvindən. Bu top çərçivənin üzərindən meydana tərk etdi. Qapıdan zərbə ilə uzun ötürmə gəldi. Müslümdən amma bu zərbə, bu ötürmə birbaşa meydana tərk etdi. Arzuman qapısı Nofer oynadı yenidən. Noferdən irəliyə uzun ötürmə. Əbil qarşıladı müdafiədə out. Sağ zıraqdan indi meydana rəqib aydı olan sitəsindən. Out yerinə yetirəcək. Savaş Team komandası. Nail qapı qarşı ötürmə gəlib uzaqlaşdı top Əbil. Elvin, Rəfan oynadı. İmkan vermədi Əbil Rəfanın dönməsinə, indi ötürməsini etdi. Solca Ziya. Qapı qarşı ötürmə düşünür. Nofer topu uzaqlaşdırdı. Top meydanda da qalır. Arzuman Zülfiqar oynadı. Yenidən Arzuman. Qapı qarşısına ötürmə amma Nail o istiqamətə hərəkətlənməmişdi. Nail Novruzov anlaşılmazlıq yaşandı. Savaş Team komandasından və bu üzrünə əli boş qayıtdılar. Nail tempo dəqiqə yüksək səviyyədədir. Nailin zərbəsi. Qapının üzərindən meydandan çıxdı. Türmə Fikrət qarşıladı indi. Topu ram etdi. Gözləyir. Komanda yoldaşlarını gözləyir. Sağ falan ötürməsini etdi. Əbil oynadı. Əbil. Fikrət. Nail təzyiq göstərirdi və Fikrət burada da rəqibinin formasından tutub çəkdi və sarı vərəqə ilə cəzalandı. Cəmə zərbəsi yeni yetirdi hakimin fiti ilə Edvin. Zülfiqar oynadı. Zülfiqar Ziya təzyiq göstərir. İndi Fikrət topu özünü saxtırdı. Fikrət zərbəsi indirdi Nofer. Bu zərbəni dəf eləməyi bacarır.
Qapısından təkələ çıxırlar, 3-1-ə vura bilmir. Sol uzatma İbrahim bu zərbəsi dəqiq alınmadı. Qapının üzərindən meydana tərk etdi. Zülfüqar indi komandanın hücuma çıxarır. Zülfüqar öz zərbəsi indir və gol! Zülfüqar hesab fərqini bir topa indirdi. 4-3. 4-3 olur hesab. Yenidən ümidləndirir komandasını bu golla. Zülfüqar dubl edir. Ziya uzaq məsafədən zərbəsi qaldı. Kiper qapısında diqqətlidir. Dəf eləməyi bacardı. Topa Salih'in önündə qaldı. Salih'in zərbəsi isə Kiper tərəfindən dəf edildi. Nail Təmin zərbəsini yetirir Zülfüqar'ın zərbəsində zərbəsinə blok gəldi. Əbildən blok gəlir. Koner. Koner yetirildi. Revan topu ram edə bilmədi. İndi əksüzümə çıxar. Sayber komandası Ziya sağ sahtada. Özür edir Ziya. Keçdi rəqibinin zərbəsini də indirir. Topu Elfinə deyil meydana tərk etdi. Korner. Korner yeni yetirildi. Fikret topladı indi. Qapıya zərbə düşündü. Bu zərbəsi çərçivədən bir xeyli aralı keçdi. Nofer qapıdan zərbə ilə top oyuna daxil edir. Nail ön asıl zərbəsinə blok gəldi. Blok gəldi, imkan vermədilər. Sinsət ördü orada. Sayberin müdafiəçiləri. Korner. Yine de blok gəlmişdi bu zərbəyə. Top indi Salih'də qaldı. Salih Ziya ile oynamaq düşündü. Son anda Arzuman topun Ziya'ya satmasına imkan vermədi. Out. Fikirə sağ zan oynadı. Qapı qarşısına ötürməyə malzəmin məclisində S1 komanda yolbaşı topa toxuna bilmədi. Əbilin bu ötürməsində top birbaşa meydanı tərk etdi. Uzun ötürməni Nofer'dən başla zərbə gəlir. Nail'dən amma dəqiq alınmadı. Top yenidən meydanı tərk etdi. Bu dəfə Nofer top oyuna daxil etdi Qalkiper. Savaş Team komandasının Qalkiperi. Oturma qarşısını Ziya kəsdi. Ziya yenidən qazandı topu bu dəfə. Ziya topu qarşısına ötürmə düşündü. Top Nofer'də qaldı. Qalkiper özü çıxma çalışır. Uzun məsafədən zərbə düşündü amma qeyri dəqiq alındı. Effektiv alınmadı bu zərbəsi. Müslüm qapıdan zərbə ilə topunu daxil etdi Elvin. Qarşılandı zərbəsinə blok gəlir. Asif idubuz üstürə Asif topladı indi. Asif döndü ən geriyə. Qapısarı Nofer uzun ötürmə. Əbil qarşıladı müdafiətə Əbil. Keçdi Asifi. Sağ zatla qapı qarşısına ötürmə və top tordadır. Top tordadır. Fikrət fərqləməyi bacardı. Nofer boşa çıxdı. Qalkiper bu epizodda Fikrət sanki bunu gözləyirdi. Sıkıda durmuşdu orada Fikrət. Və bir toxunuşla da topu tora göndərməyi bacardı. 500 oldu hesabı fərqi yenidən 2 topdu. Mərkəzdən bu dəfə Savaş Team komandası top oyuna daxil etdi. Revan sol cəhətdə topladı. Qapı 9 zərbə indirir qüvvətli zərbəni Qalkiper. Dəf etdi və müdafiəçilər topu uzaqlaşdırdı. Təhlükəli nöqtədən salmağı bacardılar. Bu zərbə gəldi Fikrətdən. Qalkiper dəf etdi. Topu oyun saxlamağı bacarır. Top Nofer'də qalmışdı. Qalkiperdə Revan oynadı. Revan Əbil var qarşısında. Revan başını güzəlləndirdi Əbilin o epizodda. Zərbəsi amma çərçivədən aralı keçdi. Hücumdan eli baş qayıdaq Sayber komandası 6 yeni yetirdi. Elvin sol uzaqda Asif topladı. Əbil son anda müdafiədə.
İnanma oynadı. İmkan vermədi Asifin irəliləməsinə. İndi out yetirdi Edvin. Edvin zərbəsi endirir. Blok gəlir İbrahimdən. Out. Edvin out yetirdi amma bu ötürmə komanda yoldaşlarında qalmadı. Saçmadı top SP komanda yoldaşına. Out indi Cyber komandası yeni yetirdi. Ziya Fikrət oynadı. Fikrət özü ilə mesajı zərbəsi də indirdi. Blok gəldi Arzumandan. Out. Kapidol qüvvətli zərbə, qolkiper. Dəf eləməyi bacardı bu zərbənin əksuma sıxır indi. 3-1 gəlib. Savaşçı komandası Nail zərbəsi indirir. Son anda qolkiper dəf etdi bu zərbəni. Bu hücumdan da əli boş qayıtdılar. Nail keçdi bir rəqibini. Bu qarşı ötürmə, Edvin zərbəsi indirmə, gol! Top tordadır. Top tordadır. Yoxdan var etdilər, fərqləməyi bacardılar amma az öncəki epizoddan yaralana bilməmişdilər bu arada. Fikrət təhlükəli zərbə endirdi. Yaxşı döndü Nail. İbrahim keçdi zərbəsini indirdi. Son anda Müslüm kesid vermədi. Nail Novruzova. Kapıyı və zərbə və gol! Fikrətdən gözəl bir gol izlədik. Uzaq məsafədən pasta düşünmüş ola bilərdi bu epizodda amma nəticə itibarilə top oradadır. Fikrətdən növbəsi gol izlədik. Hesab fərqi yenidən 2 topdur. Bir topa inir, yenidən 2 topa qalxır. Artıq ardıcıl şəkildə belə davam edib Masta. Oyunun hesabı Arzuman 6 yeni yetirəcək sağ cinaqdan. Nail Novruzov oynadı. Nail yenidən Arzuman'a yaxşı ötürməkdir. İbrahim kəsdi qarşısına, out. Arzuman altı yeni yetirdi. Asif oynadı. Asif uzaq məsafədən zərbəsini indirir top. Cəsivən üzərindən meydana tərk edir. Üsal. Ziya ilə oynuyor. Ziya. Ayaq saxladı indi. Ziya zərbəsini indirir amma bu zərbə Cəsivədən yan keçdi. Sola, Üsal, sola. Arzuman tələsməlidir. Savaşçı komandası. Qollar lazımdır. Hesabı bərabərləşdirmək üçün Üsal. Fikrə top tikisi gəldi. Nail. Kesə bilmədi burada İbrahimi. Son anda İbrahim. Təhlükənin qarşısını almağı bacardı. Sol uzaqda Ziya ilə oynadı. Ziya. Üsal görür kapitan Üsal. Yenidən Ziya'yı düşündü amma anlaşılmazlıq yaşandı top. Ziya'ya çatmadı. 6 yeni yetirdi. Arzuman topladı indi. Rəvan qarşısında Fikrət var. Rəvanın ayaq saxlayır, Rəvan baxır. Komanda yoldaşlarını axtarır indi. Elvin ötürdü, Elvin Kapilov zərbə indirdi. Zərbə dəqiq alınmır. Uzun ötürmə Ziya istiqamətinə, qalkiper nəzarətində. Top meydanı tərk etdi. Buradan zərbə ilə top oyuna daxil edilir. Rəvan Fikrətə keçməyi bacardı, sol zinəqdadır. Rəvan əbir gəldi indi qarşısına. Rəvan, Zülfüqar oynadı, Zülfüqar indi dəmiz daxılı qapı qarşısına ötürmə və gol! Yenidən hesab fərqi bir topdur. 6-5. Nail Novruzov fərqləndi. Oyunun bitiminə 4 dəqiqə qalıb və 6-5 hesab ilə irəlidədir Cyber komandası. Buna görə ən azı bir xal üçün hücuma atılacaq Savaşçı komandası son dəqiqələrdə. Arzuman sol can ötürmə.
Qapı qarşısına ötürmə gəldi qalkiper. Müslümü də uzaqlaşdırdı. Fikrət oyunu saxlamağa bacardı. Fikrət. Özür eləyir. Sol cahda Ziya oynadı. Ziya. Qapı qarşısına ötürmə. Amma Fikrət istədiyi kimi topu toxuna bilmədi top qapısı. Nofərdə qaldı dərxalda. Ötürməsi etdi Zülfüqara. Zülfüqar sağ ötürmə. Nail qapı qarşısına ötürmə gəldi amma son toxunuş gəlmədi. Son toxunuş gəlmədi Rəvandan. Bərabərlik qolu üçün yaxşı fürsət yaranmışdı. Amma bərabərlik qolu gəlmir. Hücumları boş qayıtdılar. Ziya. Zərbəsini indirdi Ziya son anda. Top yandan silkələdi. Nofər toxunuşu yoxdur. Və qayda vurulsu təyin etdi. Hakim sərbəst zərbə yerinə yetiriləcək. Arzuman yerinə yetirdi. Arzuman sağ zahda Nail oynadı. Nail vurdu. Qapıya zərbə indirdi bu zərbə. Çərçivədən yan keçdi. Oturduğu yerdə heç bir komanda yoldaşı yoxdur. Hal-hazırda Cyber komandasında bir çaşqınlıq var. Bərabərlik onu axtarır Savaş Team komandası. Nail sağ zahda Arzuman oynadı. Arzuman qapıya doğru zərbə. Son anda Müslüm. Bu seyvi ilə bərabərlik oluna imkan vermədi. Nail korneri yeni yetirir. Sol zahda Elvin topladı. Ziya var qarşısında Elvin baxır. İndi sağ zaha Arzuman indi ötürməkdə Arzuman. Nail oynuyor yerdə Arzuman zərbəsini indirir. Qalkiper yenə də komandasını mütləq qoldan xilas etdi. Rəfan oynadı. Zülfüqar zərbəsini indirir yenə də qalkiper və qapıdan zərbə olacaq. Müslüm qapıdan zərbə ilə topu daxil etdi. Nail topu qazanır. Nail. Çəkdi soluna zərbəsini indirdi. Bu zərbə də çərçivəyə daxil olmadı. Son dəqiqələrdə Savaş Team komandasının zərbələrinin hücumlarının ardı-arası kəsilmir. Seyir kimi axır. Zərbələri Nail indi qapı qarşısına ötürmə gəldi və gol! Nəhayət hesabı bərabərləşdirdi Savaş Team komandası. Arzuman topu tora qovuşturur. 6-6 oldu hesab bu golla. Elə bir anda bərabərliyi çatdı ki oyun boyu Cyber qaçırdı. Rəqib izləyirdi. Nə ola baş verir? Vara baxılacaq səhv etmirəmsə. Vara baxıldıqdan sonra neysə qərar veriləcək. Vara baxıldıqdan sonra qol qərarı təsdiqləndi. 6-6'lı bərabərliyi var maçda. Oyunun bitiminə də 1 dəqiqə qalıb oyunun son dəqiqəsidir. Alçın yetirildi. İbrahim solcun ötürmə. Ziya. Ziya yədi zərbəsini indirdi. Blok gəldi Elvindən. Korner yerinə yetirildi. Cyber qapı qarşısına ötürmə. Zərbə gəldi. Top çərçivədən aralı keçdi. Qapıdan zərbə ilə Nofər. Rəfans qamətini ötürməsini etdi. Zülfüqar topladı indi. Zülfüqar. Nail var sağ zahda. Yerdən Zülfüqar oynadı. Zülfüqar solu çəkməyə çalışdı. Mümkün olmadı. Uzaq məsafədən zərbə gəldi. Qarşılandı müdafiədə. Out. Arzuman indi out yöneti sol can aparlı ötürmə etdi Elvin istiqamətinə. Elvin. Vüsal var qarşısında. Top Elvin'dən meydanı tərk edir. İbrahim indi out yöneti uzun ötürmə fikir istiqamətinə. Və burada qayda pozuldu. Arzuman ikinci sarı vərəqə və qırmızı vərəqə oyundan kənarlaşdırıldı Arzuman. Azlıqda qalır oyunun sonlarında. Savaş Team komandası. Hiç səsləndi. İki zərbəsi indirdi. Blok gəldi. Zərbəyə. Ziya. Ayaq saxladı Ziya. Rəfan var qarşısında Ziyanın.
Ziyar eləməyə çalışır, qarşı kəsildi, Zülfüqar topu qazandı, Zülfüqar əksuma çıxır. Savaş Team komandası ama Ziya gəldi, topu yerində komandası qazandırdı. Sol cinahda Fikir topladı. Fikir çəkdi soluna. Geri götürməyə qapı 9 əvə gəlir, qarşılandı. Və hakimin də final biti səsləndi. Maç başa çatdı, bu gərgin, həyəcan dolu, bol qollu mübarizə başa çatdı. Hər iki komanda da bir xala razı oldular. 6-6'lı bərabərliklə maç başa çatdı. Biləyi bükülmədi hər iki komandanın da. Biz də növbəti oyunlarda hər iki komandaya uğurlar arzulayırıq. Biz də röportajını burada yekunlaşdırırıq növbəti oyunlarda. Növbəti maçlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.